Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Bakı Expo Mərkəzində Bakı Enerji Həftəsi çərçivəsində 28-ci Beynəlxalq Xəzər Neft və Qaz, Caspian Oil Gaz və 11-ci Xəzər Beynəlxalq Energetika və Yaşıl Enerji, Caspian Power sərgilərinin açılışında iştirak edib. Dövlət başçısı Bakı Enerji Həftəsinin iştirakçılarına müraciət edərkən deyib, əminəm ki, Bakı Enerji Həftəsi enerji təhlükəsizliyi və enerji mənbələrinin şaxələndirilməsi üzrə qlobal əməkdaşlığa dair diyaloqu daha da gücləndirəcəkdir. Bundan başqa İlham Əliyev ABŞ dövlət katibinin enerji ehtiyatları üzrə köməkçisi Jeffrey Piatı qəbul edib. Amerika Birləşmiş Ştatlarının prezidenti Joseph Biden İlham Əliyevə məktub ünvanlayıb. Məktubda deyilir: Azərbaycan Respublikasının prezidenti zat aliləri cənab İlham Əliyevə. Hörmətli cənab prezident, Bakıda Beynəlxalq Xəzər Neft-Qaz sərgisinin keçirildiyi bir vaxtda sizə və Azərbaycan xalqına ən xoş arzularımı çatdırıram. Eləcə də Böyük Britaniyanın baş naziri Rishi Sunak da Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə məktub ünvanlayıb. Məktubda qeyd olunur: Hörmətli prezident Əliyev, sizə Bakı Enerji Həftəsi ilə bağlı ən xoş arzularımı çatdırıram. İqlim dəyişikliyi ilə mübarizə və enerji təhlükəsizliyinin gücləndirilməsi kimi iki aktual çağırışın olduğu vaxtda Bakı Enerji Həftəsinin dövlət və özəl sektoru təmsil edən beynəlxalq düşüncə liderlərini bir araya gətirməsi heç vaxt olmadığı qədər önəmlidir. Azərbaycan Respublikası Prezidentinin təhlükəsizlik xidməti haqqında əsasnamədə dəyişiklik edilməsi barədə Prezident İlham Əliyev fərman imzalayıb. Fərmana əsasən Azərbaycan Respublikası Prezidentinin təhlükəsizlik xidməti haqqında əsasnamədə dəyişiklik təsdiqlənib.